Mediaya aid yeni tələblər müəyyənləşir. Yeni hazırlanan media haqqında qanun layihəsində sahənin inkişafı ilə yanaşı, informasiyanın yayımı ilə bağlı müəyyən qadağalar da yer alıb. Sənədin Milli Məclisdə ictimai müzakirəsi zamanı bir çox məqamlara toxunuldu. Belə ki, yeni qanun layihəsində mətbuatda reyestrin yaradılması, çap və onlayn media qurumunun fəaliyyətinə hansı hallarda xitam veriləcəyi, xarici mənbələrdən alınan informasiyanın yayılmasına dair tələblər kimi mühüm məqamlar yer alıb. Ayrı-ayrı insanlar özleri için sayt, gazet yaradırlar ve onlar ayda, ilde bir defa ışığızı görür ve koltuğuna vurup müessese gezirler, öz çirkin məqsədlərini hayatına geçirmek için. Mən bilirəm ki, bak, bu sayaq media reyestrinin mövcud olması bu sayaq halların da karşısını alacak. Mütləq şəkildə kimsə deyir ki, bu məhdudlaşdırıcı addım olmamalıdır. Olmalıdır bu mütləq. Çünki Azərbaycanda gerçəkliyidir. Uzağa getmək lazım deyir. Bir 200 metr o tərəfə gedir. Biz nəşriyyatın üzərinə çıxsaq, orada baxarıq ki, bir adamdır, məhkum olunub. Konkret adam insanları şantaj etdiyinə görə, nə bilim, üzr istəyirəm, hətta məşhur lətifə çevirmişdir. Birin hədəliyib, hinduşka aldığına görə media adından tutulmuş adamdır. Sabah türmədən çıxanda 8 dənə saytı var. Bu necə olur? Bunlar üzərində biz bir daha baxacağıq və çalışacağıq ki, layihənin yenidən işlənməsi və oxunuşlarda çıxarılarkən müzakirə zamanı bunlar öz əksini tapmış olsun. Sözsüz ki, qanunvericilikdə, qanunvericiliyə uyğun şəkildə. Eyni zamanda bildirmək istərdik ki, qanun layihəsi tanış olduğunuz müddətdə yaranmış təkliflər, əldə olunmuş hansı bir tövsiyələri də bizə göndərəsiniz. Biz bunların da üzərində işləməyə çox açığıq. Jurnalistlər üçün vergi güzəştləri və digər sosial təminatlardan yararlanma kimi məsələlər də yeni qanun layihəsində əksini tapıb. Bir sözlə, yeni tələblər jurnalistlərin peşəkarlığının artılmasına xidmət edəcək. Müzakirələrdə həmçinin bir sıra təkliflər verildi və qanun layihəsində əks olunan bəzi qaranlıq məqamlar müzakirə edildi. Bizim bir müəllimimiz vardı, deyirdi ki, filan müəllim deyir, universitetdə qapıdan yox pəncərədən daxil olub. Jurnalistlərdə etiraf edən ki, belələr var. Demirəm, çoxdur, yox. Amma belələr var və bu baxımdan attestasiya məsələlərinə baxmaq yerinə düşərdi. İndi bizim media qurumları, televiziya qurumları regional bazara, qlobal bazara nə vaxt çıxacaqlar? Nə vaxt çıxacaqlar? Bu qanun bizim internet media, bizim audiovizualı regional, qlobal bazara çıxıb pul qazanmağa kömək edəcəkmi? 76 maddədən ibarət olan və özündə yenilikləri ehtiva edən media haqqında qanun layihəsi müzakirədən sonra plenar iclasa tövsiyə olundu.